Neftçala rayonunun Balasurra ve Şorkent kentlerində elektrik təsərrüfatı yeniden qurulur. İş yekunlaşmaq üzrədir. Elektrik ötürücü sistemler yenilənib, köhnə naqillər sip kabillə əvəzlənib. Bundan qabaq işıqlarımız çox zəif idi. Yəni yanmırdı, stulvalarımız əgri küyrü, çürük, külək əsirdi, pastanın işıqlar sönürdü. Kənddə yeni transformatorlar da quraşdırılıb, abonentlər yeni və müasir sayğaclarla təmin ediliblər. Əvvəllər Sovet dövründən qalan 60 ilin məftilləri nətər olmalıdır. Yəni işıq yanırdı yanmağına, amma ki bəzi qəzalar, küləklər, görsən ki axşamdan sönən saat 10-da söndüsə, onun əlacı olmurdu, qalırdı səhərə. İlk axşam sönənləri bir yarım saat, bir saat düzəldirdilər. Görülən işlər əhalini keyfiyyətli elektrik enerjisi ilə təmin etməklə yanaşı, baş verəcək qəza və yanğın hadisələrinin qarşısının alınması baxımından da əhəmiyyətlidir. Şorkan kəndində və Balasurrada işlər yekunlaşmışdır. 100% deməli, bütün dayaqlar dəyişdirilmiş, 10 kilovoltluq xətlər dəyişdirilmiş, yenilənmişdir. Deməli, bütün köhnə tipli transformatorlar yeni müasir tipli KTM-lərlə əvəz olunmuşdur. Sırpaq məftillər, həyətlərdən keçən sırpaq məftillər müasir tipli sip kabillərlə əvəz olunmuşdur. Hazırda tikinti quraşdırma işləri Neftçalanın qədim kənd və yeni qışlaq kəndlərində aparılır. Şahin Həsənov, Günay Bünyadzadə, Röya Qarabağlı, AzTV Xəbər.